Uşaqlar necəsiz? Hazırsınız oynamaq? Bəli! Salam. Özünü təqdim elə. Mən Həsənlə Addaş. Sahil futbol akademiyasında oynayıram. Hansı yaş qrup üzrə? Hansı qrupdasın? U12 qrupundasın. Bugün kimlə oynadıq? Hansı komandayla? Bugün təhsillə oynadıq. Təhsil komandası ilə. Güclü idilər, yoxsa zəif idilər? Təzik hiss elədiniz onlardan? Sən bir dəfə qol şansı orada qaçırtdın. Gördün də. O nə ilə əlaqədar idi? Öz səhvin idi yoxsa necə? Mənim səhvim idi. Top ayağıma dolaşdı. Dolaşdı ona görə. Bir həftə ərzində bu oyuna hazırlaşırsınız, düzdür? Bir həftə ərzində edilən məşqlərin necə deyim, yararın gördün burada? Bəli. Oldu. Təşəkkürlər sənə. Uğurlar. Sağ ol. Oo, bu gəbrə. Gəbrə görürəm.